Salam, hər vaxtın xeyir qardaşım. Nətər sən qadan alaram. Allah ömrün uzun eləsin. Bu günləri bibimin qızı ilə yoldaşı, Sərxan müəllim gəlmişdilər bizə. Alıb gətdiyi paylardı bizə. Uşaqlar üçün yorğan dəstəri alıb gətiriblər. Allah ömürlərini uzun eləsin, canlarını sağ eləsin. Allah bütün o yardım eləyənlərin ömrünü uzun eləsin, canını sağ eləsin. Çox sağ olsunlar. Bunlar da sağ olsunlar. Ki bibimin qızı ilə yeznəsi alıb gətirib, yorğan dəstəridir, 4 ədəd. Xuna içində bir dənə zibil qabıdır. Allah köməyiniz olsun. Bunların hamısı, bu gözəlliyin hamısı sizin sayənizdədir, qardaşım. Allah ömrünüz uzun eləsin. Allah sizi dərddən, bəladan uzaq eləsin, inşallah. Allah köməyiniz olsun. Hər vaxtınız xeyir, əziz və hörmətli izləyicilər. Hər birinizi salamlayıram. Əziz dostlar, əziz qardaşlar, bacılar, analar. Bugünə olan ikinci videomuzu çəkirik. Çəkilişimiz böyük ailəmizin maddi dəstəyi ilə alınan 16-cı evimizdədir. Yəni Əfayət xanımın evində yaşadığı ünvanda. Bugün bura gəlişimizin məqsədi, dünən biz axşam da bu ünvanda olduq və Əfayət xanım evində heç nəyin olmadığını bildirdi. Hər zaman olduğu kimi ürəyi, mərhəməti böyük olan qardaşlarımız, bacılarımız öz maddi yardımlarını yolladılar ki, bugün bu ailəyə ərzaq, ət və lazım olan digər məhsullar alaq gətirək. Allah millətimizi hər bir zaman çörəyini bol, ruzisin, bərəkətini artırsın. Var olun, böyük ailəmiz, kim ki bu ailəyə bu bir gün ərzində yardımcı oldu, uca Allah onların hər birindən yardım, dəstək olsun. Mən xahiş edirəm, əziz dostlar, yəni bu evin aldıq, bu ailəyə verdik, adını çəkilməsini istəməyən bir qardaşımız da var olsun, sağ olsun. Evə təxminən 2000 manata qədər yardım etmişdi evin alınmasına. Amma sonuncu 825 manat ki pul var idi, qardaş onu yollaya bilmədi. Maddi imkanların deməli aşağı olması nəticəsində. Xahiş edirəm, əziz dostlar, xahiş edirəm. Kimin imkanı var 10 manat, 20 manat dəstək olun, yerdə qalan 825 manatı da ödəyin. Yəni bir Allah şahiddir, and olsun Allaha, o pula görə nə qədər biz baş ağrısı yaşayırıq, nə qədər çətinlik, nə qədər stres yaşayırıq. Bax, bir də işləsiniz ki, YouTube-larda Elşənin deməli digər işi yayıldı, digər səs yazıları yazırdı. Həqiqətən də, bəli, belə bir səs yazısı var, evi satan şəxs bizə bildirir ki, sən niyə bizi aldadırsan, niyə bizə yalan danışırsan, cəmaat pulu göndərir, sən pulu vermirsən. Bax, belə bir səs yazısı var. Bir zaman baxacaqsınız ki, hansısa bir kanalda, hansısa bir insanın əlində belə bir səs yazısı var. Sonradan buna çox adam inanmayacaq ki, deməli Elşən cəmaatın pulunu verməyib. Amma Allah şahiddir, tək olan Allah şahiddir ki, fakt belədir, pul göndərən, pula boyun olan insan da bunu bilir ki, yəni mən burada həqiqəti deyirəm. 825 manat, bax bu evdən hələ də ödənilməyibdir. Xahiş edirəm imkanı olan qardaşlar, bu ailəyə ki necə qısa bir müddətdə 21 min manatdan da artıq yardımcı oldunuz, hər ənizə 10 manat düşür. Yəni istəyirsinizsə, kimisə qarşısında boynu aşağı gəzək, proyektimizin adına bir ləkədir bu. Valla, yəni bu böyük ailəmizin adına bir belə deyək, ləkədir. Kim nə bilir, kim nə fikirləşir, kənddir, cəmaatdır, ev sahibi də elə başa düşəcək ki, elə bu proyekt belə işlərlə məşğuldur. Bu cür gözəl adımız, bu cür gözəl sanımız var. Yəni milyonlarla manat yardımlarımız olub. 825 manata görə gəlin bu adı üstümüzə götürməyən. Yəni fakt deyirəm mən, Allah şahidimdir. Allah şahidimdir, əgər o qardaş baxırsa bu çəkilişə, o qardaş da təsdiqləyə bilər. Mən o qardaşa təşəkkürümü bildirirəm, o qardaşa sonsuz minnətdarımı bildirirəm. Qardaş lazımınca yardımını etdi, amma hər ənin başına bir iş gələ bilər. Heç kim sabahından sığortalanmayıb. Hələ o qardaşın bu ailəyə böyük başqa bir fikirləri var idi, yardımlar etsin. Amma həyatda da özünüz bilirsiniz ki, Rusiyada vəziyyət çox çətindir. İş yerləri bağlanır, insanların dolanışığı, pul qazanç yeri çətinləşir. O yüzden, yəni heç kim o qardaşı
fikirləşməsin və qınamasın. Qardaş, yenə deyirəm, 3000 manata qədər evin alınmasında yardımcı olur. Sonuncu səfər, deməli, üzərinə götdüyü müəyyən miqdar ki var, ümumilikdə 825 manatdır. Yəni, onu edə bilmədi. Ümumiyyətlə, qayda belədir. Bax, bu dəqiqanın özündə də çox işlər ki var, onların pulu hissə-hissə gəlir. Yəni, hansısa qardaş deyir, filan işi et, pulu mənlikdir, hissə-hissə gəlir. Yəni, bu təbiidir, bunu da başa düşürük. İnşallah ki, qardaş bacılarımızın dəstəyi ilə yerdə qalan vəsaiti də ödəyərik. Afar xanım, xoş gördük. Necəsiniz, nə var, nə yox? Deməli, uşaqların dünənki Süsən balamızın çıxışı çox salih tamaşaçılarımızda bir ürək ağrısı yaratdı və bu günlərim Süsən balamız üçün hər şeyi gətirmişdik. Üsal əmsi, açdım maşınımızın bir yerin. Deməli, Üsal, kartolu soğanı düşür, zəhmət olmasa. Hə, kartolu soğanı düşür. Allah köməklə olsun, əmək. Əşədə düşür, qəbəş. Apar orada, Üsal, iki dənə paket etdiyiz. Qoy oraya. Əfəyət hanım, Üsal, çəki də bir zəhmət olmasa. Orada çəki var. Deməli, bayrama aid plov hazırlanmaq üçün bəri durun. Lazım olan məhsullar var. Hər şey gətsin. Deməli, ərzağımızın pulu 80 manatdır. Rusdan əgər imkan varsa götürə biləcək, yoxdursa götürə bilməyəcək. 80 manat ərzaqdır. Bunu alıb əqəş. Verəz durun. Verəz bərdəsən. 80 manatlıq ərzaqdır. 20 manatlıq ətdir. Onu Lidmina xanım var. Bizim gözəl, dəyərli, qiymətli bacımız göndərmişdi pulun. Yerdə qalanını kimlər göndəribdi, qeyd edəcəm. Buyur. Buyur, Əfayət xanım, buyur. Allah kömək eləyin, hər kəs Allah kömək eləsin. Allah hamısını canını sağ eləsin, ömürlərini uzun eləsin, cibləri dolu eləsin inşallah. Bizə Eşan qardaş, həm ata oldunuz, həm qardaş oldunuz. Bizə hər, ən çətin günümüzə yanımızda oldunuz. Allah həmişə sizi var eləsin, Allah balanızı saxlasın. Allah varınızı, dövlətinizi başınızdan görsün. Çox sağ olun, hamısı Allah canınızı sağ eləsin, Allah kömək eləsin. Deməli, Əfayət xanım, sizə deməli, kimlər bax, bu ərzağın alınması üçün yardım göndəribdi? 1000 rubul Əkrəm qardaşımız, 2000 rubul Smolenski şəhərində yaşayan Şəmkir rayon sakini Vüsal qardaşımız, 1000 rubul Tambov şəhərindən Daşkəsən rayon sakini Ramil qardaşımız, 5 manat Ağdamlı usta Gündüz qardaş, 500 rubul Ağzəbədi sakini Elvin qardaş, 500 rubul Tərtərli Elvin qardaş, 20 manat Lidmina xanım qeyd etdim ətə göndərib, 10 manat isə Kamran qardaşımız. Allah hamısından razı olsun, ciblər dolu, ömürləri uzun olsun. Deməli, 20 manatına da kartof soğan almışıq. 15 manatlıq kartofdur, 5 manatlıq soğandır. 100 manat ərzağındır, 20 manat ətindir. Ümumi pul isə, deməli, rubulla hesablaya 3000, 4000, 5000. Deməli, 5000 rubul 25 Azərbaycan manatıdır. 3000, 3, 4, 5, 5000 rubul, 5000 rubul, 35 Azərbaycan manatıdır, 20-sini xərcləmişik, ətə vermişik, deməli 5000 rubulun 5 vur 21-ə, 110 manat, 110 manatın da üstə gəl 15 manat, nə qədər yer? 125 manat, deməli biz isə xərcləmişik, 100 manat. Lidmina xanımın pulu ilə ət almışı, indi bizdə sizin qalıb nə qədər? 15 manatınız. Salam, mələk. Salam, biz də hesablayaq. Ümumi məbləği hesablayaq elə. 3000, 4000, 5000 rubul, 5000 rubul. 35 Azərbaycan manatdır. 145 manat. 5000 rubulun 110 manat. Bəli, bəli. Qardaş, riyaziyyatı yaxşı bilirsən. 145 manat. 145-dən, qardaşım, 145-dən 120 çıxanda nə qədər qaldı? 25. Əfəyət, 25 manatın qaldı bizdə. Yəni hesabımızda 25 manatın. Allah köməyimiz olsun, ata. Allah təala, bax, belə insanlara, belə körpələrə əl tutursunuz, köməklik eləyirsiniz. O Allah da sizin köməyiniz olsun. Allah həməşə sizdən razı olsun. Qonşusuz siz. Hə, qaq qonşuyuq. Yəni, belə adamlara, yəni, ehtiyacdır, kömək etmək.
Elinizden ne gelir elirsiniz, Allah balanızı saxlasın. Allah sizden razı olsun ki, yani böyle imkansızlara el tutursunuz, köməkli elirsiniz. Allah sizi var eləsin. Yani yaxşı qonşulardır. Keşkəsinə işləri olan. Atalar ne deyir İbrahim qurban? Deyib qonşum qonşu olsa, çor qızım əlindədir. İcazə versən sənin əlindən öpərəm. Ata, sağ sağ qadana, minnətdaram. Siz namaz qılırsınız. Minnətdar. Hə, yani seyirik biz. Allah köməyiniz olsun. Allah sizden razı olsun ki, yani belə insanlara kömək durursunuz. Arxada olsun. Adınız nədir? Azaddır. Əziz dostlar, Allahdan arzum odur ki, Allah Taala hər bir kəsə azad qardaş kimi qonşu qismət edir. Allah köməyin olsun. Allah sizdən razı olsun ki, elə köməkli eləyirsiniz. Allah razı olsun. Allah razı olsun. Bu düşünən insandır. Bu əziz gündə, bu əziz gündə. Yani belə insanlara bu işi görmək Allah'a da sağlık. Allah köməyin olsun. Yani bunu Allah yolunda. Bir qonşu kimi gəlib dəyərləndirsən, Allah sizə razı olsun. Allah balanızı saxlasın. Allah böyük. Allah sizden razı olsun. Allah köməyin olsun. Ne var? Dən çıxılar açmışsan söylə. Hə, qəşək. Hə, əfə, indi Allah qoysa bu ayram qabağı da yardımımız olacaq. İndi bundan uşaqları pişir, açdan zaten pişir yersin. Bayram qabağı da yardımımız olacaq. Hələ Şəmkirli qardaşlar baxmayıb çəkilişə. Oldu. Azad qardaş, sağ ol, sənə qurban olum. Sağ ol, sağ ol. Bir bacın kimi, bir qardaşımız kimi bu ailənin üstündə gözün olsun. Qardaş, Allah sizdən razı olsun, qadana. Allah həməşə köməyiniz olsun. Çox sağ ol. Allah həməşə köməyiniz olsun. Təşəkkür edirəm. Rüstəm, evimizdə nə var indi? Hə? Deyirsən, sən gələndə hər şeyimiz olur. Hə? Axşam nə deyirdin dünən? Deyirdin, sən gələndə hər şeyimiz olur. Deyirsən, yenə oldu. Gözünüzə yaxşı baxın, Allah özü köməyiniz olsun. Sağ olun, əfəyə. Sağ olun. Sağ olun. Sağ olun. Bir elə qana gedirik, dua elə, sağ salamat gedirik. Bir sağ olun, yolun açıq. Allah şükür. Sağ olun, sağ olun. Uşaqlara qədər sevirsiniz, əfəyə. Bir yaxşı. Bir sənəmi, sizə bir söz deyə bilərəm. Buyur, bilir. Şəmkirli əminin adı nədir? Şəmkirli əminin adını bilmirəm, mümin əmidir. Adını bilmirəm, mümin əmidir. Əfqan əmi də sizə salam söyləyir. Xəstəxanadadır. Allah şəfasını versin. Amin. Əmmərin ən çox sevdiyim hərisələri. Anamı dirtmək, anısı qınlıqda xarab deyə susuyor deyə İnşallah qoy evimizin borcunu yığa 825-i. Ondan sonra... Anam bir də temizləyir. Bütün ünit qadalacaq, qazla çəkəcəyik, qoy qadanamı. Bu yaman çətinlikdir, amma düzələcək hər şey. İndi ya hava istəyir, vanna qoyub çöldə də simizdirə bilər. Qışa doğru borcumuzu, qadımızı qurtarıb eləyərik. Oldu? İnşallah, inşallah. Allah sizləri qorusun. Özünüzə yaxşı baxın. Uşaqlara aparsan Allah, qəşək bir yemək hazırla. Apar qəşək. Yeyibdilər dünəndən bundan. Pişirəcəm. Ana, nə pişirsin sizə? Nə istəyirsiniz pişirsin? Aş. Aş istəyirsən. Bax, qəşək Lidmina xanım sağ olsun, var olsun. 20 manatlıq ətdir. 2 kiloqrama yaxındır. Qəşi aç bir şeylər uşaqların ürəyi aç yesinlər. Oğlu, sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Dəyər dostlar, əziz qardaşlar, biz Mirzəxan Sovetliyinin Şövər kəndindəyik. Kənd sakini Sahilə xanımın yaşadığı ünvanda. Biz axşam burada olduq və ailəyə ən son göndərilən yardımları gətirmişdik çatdırmağa. Var olsun bugün. Adının çəkilməsini istəməyən bir Şuşa sakini, market sahibi bugün bu ailə üçün 2 paket ərzaq və ət alınması alıb hazırlayıb və bizə veribdir. Qardaş xahiş edir ki, bu günlərim çatdırarsınız valiyə. Hər vaxtınız xeyir. Sahilə xanım xoş gördük. Yüzünləri. Deməli, sizə təxminən 100 manat dəyərində ət ərzaq məhsullarından ibarət 2 paket. Sağ yığ ora, amma əti göstər. Çünki qardaş ətin pulun adını vermişdir. Ət alıb varsan üstünə. Deməli, adını çəkilməsini istəməyən Şuşa sakini tərəfindən hazırlanıb marketdə özü paketləyib bizə vermişdi. Buyur, çıxışın elə. Salam deyirəm hər kəsi, xalqımın igid oğlanlarına, bacılarına, analarına, atalarına. Çox sağ olun. Allah köməyiniz olsun. Bəzi gündə ki, bizi sevindirdiniz. Allah sizi sevindirsin. Min əvəzini versin. Allah başınızdan töksün. Ucaltdıqca Allah sizi ucaltsın. Min əvəzini versin. Allah öz kömək olsun hamınıza. Xalqımdan
çox-çox təşəkkür edirəm, minnətdarlığımı bildirirəm ki, bizi bugünkü gündə yada salıb, bizi belə şeylərinə sevindirir. Allah da onları sevindirsin. Allah verdikcə versin, ucaltdıqsa ucaltsın, min əvəzini versin. Təşəkkür edirəm. Deməli, iki nəfərdən maddi yardım göndərib. Tambov şəhərindən, Daşkəsən rayonunun Molla Həsənli kəndindən Ramil qardaşımız 1000 rubl, Ağcabədi sakini Moskva şəhərindən Elvin qardaş isə 500 rubl. Cəm halda deməli 31 manatda bizdə pulunuz oldu. Pulunuz qalır, Allahın izni ilə növbəti dəfə gələndə çatdıracaq. Hələ ki pul yardımı vermirik, çünki gələn yardımları hələ götürməmişik. Növbəti dəfə gələndə göndərilən yardımları da çatdıracaq. Şirin ağızdan Allah sizdən razı olsun. Çox sağ olun. Sağ olun. Gələn bayramınızla mübarək olsun. Necə bir illərə çıxasın. Can sağlığınız olsun. Allah Yaşan qardaşım. Allah sizi var eləsin. Minnətdaram sizə. Allah razı olsun. Paketə gedən götürdüm. Sağ olsun qardaş, demir açı. Hər bir acüdə hazır rift göndərirsi. İnşallah yağıdır, hər bir şeydir. Yəni marketində olan məhsullardan ibarət. Sağ ol, şirin ağzını. Çox sağ olun. Əz dostlar, əz qardaşlar, çəkilişimiz sona çatdı. Biz hal-hazırda Beyləqan rayonuna gedirik. Beyləqan rayonunun Qəhrəmanlar qəsəbəsində tikilən 18-ci evimizdə gedən işləri, yəni şəhid Toğrul qardaşın ailəsi üçün tikilən evə orada gedən işləri sizlərə çəkib göstərəcəyik. Hamınızdan xahiş edirəm, videomuzu bəyənin, videomuzu paylaşın ki, çəkilişlərimiz daha çox insanların önündə olsun. Gözəl işlərimiz, xeyirxah əməllərimiz qoy bütün dünyaya yayılsın. Bizi sevənlərə can qurban, bizi istəməyənlərə Allah rəhim versin, ürəyinə rəhim versin ki, bizim bu gözəl xeyirxalq işlərimizə bir kölgə gətirməsinlər. Valla o insanlara bir daha səslənirəm. Günah edirsiniz. Özünüz də düşünmədən, fikirləşmədən günah edirsiniz. Görün, görün nə qədər insanlara yardımcı oluruq biz. Bax, dünən bizə qardaş bacılarımız, bəlkə yüzlərlə insan səs yollayıb ki, Elşən qardaş, bax, əfayətin balaları bir həftədir acdır. Sənə o tənqid edənlər, səni o şantaj edənlər, sənin haqqında, sənin o ev tikdiyin insanların ki, 50 manatlıq bazarlıq elə apar, o uşaqlar ac qalmasın. Mən isə dedim, xeyr. Əlbəttə ki, xeyr. Çünki onların məqsədi, onların mövqeyi, onların yolu tamam başqa bir yoldur. Onların yolu yaxşı yolun qarşısını almaqdır. Yaxşı insanların, yaxşı əməllərin, yaxşı xeyirxah gözəl işlərə kölgə gətirməkdir. Yenə gördünüz, yenə Elşən, yenə Elşənin komandası, Elşən sevənlər. Baxın, sadəcə olaraq bu bir göstəricidir. Bu bir faktdır ki, bax, bir nəfər, o nəfərlər ki, hamısını da tanıyırıq, hamısını da bilirik daldamızda. 100 söz danışırlar, arxamıca, nə bilim, 1000 oyun çövrürlər. Amma biri zəng gəlib demədi ki, biz düşmən də olsaq, səndən xoşum gəlməsə də, səndən zəhləm getsə də, apar Allaha xatir o uşaqların qarnı doysun. Onda dərdim ki, bəli, falan kəs, bax, həqiqətən də kişi adamdır. Məndən zəhləsi getsə də, xoşu gəlməsə də, amma bu Allah adamıdır. Allah yolunda öz yaxşı əməllərindən qalmır. Əgər bunu etmirsinizsə, mən sizdən xahiş etmirəm. Sadəcə olaraq sizlərə tələb edirəm və məsləhət bilirəm ki, belə yollardan, belə işlərdən çəkiləsiniz. Bu sizə baş ucalığı heç vaxtı gətirməyəcək. Yaxın günlərdə, əziz dostlar, hər şey açıqlanacaq birbaşa efirimizdə. Kimləri danışdırırlar, kimlərin səsini yazdırırlar, kimlərdir, hamısının bir-bir adı çəkiləcək. İnsan odur ki, yaxşılıq odur, yaxşı odur ki, həqiqətən bu etdiyi yaxşılığı Allaha xatir edir. Gəlin, haq yoluna, ədalət yoluna qayıdın, bu yaxşılıq edən insanların da əlini soyutmayın. Təbii ki, əməli düz, qəlbi düz, ürəyi Allahla döyünən insanlar heç bir zaman kənardan olan sözə, söhbətə, kənardakı hər hansısa bir xoşa gəlməz hərəkətlərə
meyil vermir, baş koşmur. Yine bizim yanımızdadır. Yine böyük ordumuz var arkamızda. Güclü dostlarımız, güclü kardeşlerimiz var. Biz onların sayesinde bu güzel işleri görürük, görəcəyik de. Bundan sonra da yine de güzel işlerimiz biri-birinden güzel olacak. Biz bir neçə aydan sonra artık Şəhid Toğrul kardeşin evinin başa çatmasını, sevincini yaşayacağız. O güzel anları sizlerle birlikte bölüşecek. Necə ki bir neçə gündür bunu 17. evimizdə Səbuhu kardeşin evində edirik. Hamınız ürəyiniz açılır, hamınız şad olursunuz. İnşallah Elşənin komandası, Elşənin arxa dayaqları, dostları, kardeşleri Elşənə sadiqlik göstərən insanların dəstəyi ilə bundan sonra da belə olacaq. Çünki bu yolu, bu yol əli yoludur. Bu yolu uca yaradan bizə açıbdır. İnşallah haçan uca Allah bu yoldan qayıtmağa məsləhət əmir versə, onda biz bu yoldan geri dönəcəyik. Dostlarımız, qardaşlarımız bizə bildirir ki, Erşən qardaş, sən heç vaxtı pis olma. Əgər bir insanın arxazınca danışırlarsa, bir insanın qeybəti qırılırsa, deməli o insan düz yolda və qabağa gedir. Həmişə qabağa gedən insanın arxazınca danışan da olar, təhqir deyirlər, böhtan da atarlar, şər də danışarlar. Belə şeylərə fikir vermə. Bunu bizə ağıllı, dünya görüşlü insanlar deyir. Biz də onların məsləhəti ilə bu gözəl işlərimizi inşallah ki davam edəcəyik. Allah hamınızdan razı qalsın. İnsan haqq yolla gedir. Belə insanların çox arzuları yerinə yetir. Pilot qardaş nə qədər maşından yardım edir. Mən Əsəd aparıram bu oğlana tanıyırıq səni. Sən iftixarsan Azərbaycana tanıyırıq səni. Layiqsən elə bu cür nə atsana tanıyırıq səni. Dar gündə bu millətin halına yanan yoldaşların. Nə qədər dərdi, nə qəm, nə şərikdir sirdaşların. Adların çəkməsək də lənkaranlı qardaşların. Hamısı fəxirdir lənkarana tanıyırıq səni. Sən iftixarsan Azərbaycana tanıyırıq səni. Layiqsən elə bu cürünə atsana tanıyırıq səni. Masallının nə qədər olub olacaq qoçaqları. Adların çəkməsək də gəlib çatıb soraqları. Nə qədər yardım etdim Asallının uşaqları. Sizi biz tapşırırıq yaradana tanıyırıq səni. Sən iftixarsan Azərbaycana tanıyırıq səni. Layiqsən elə bu cür nə atsana tanıyırıq səni. Qaçmazdı çəkmirəm adını köməyini göstərdirib. O qədər ev əşyası alıb evlər düzəltdirib. O qədər xəstələri də əməliyyat elətdirib. Sanki gəlmişsən bu cür dövrana tanıyırıq səni. Sən iftixarsan Azərbaycana tanıyırıq səni. Layiqsən elə bu cür nə atsana tanıyırıq səni. İlkində yardım edir hər gününü, hər ayını. İnşallah böyük Allah verəcək haqqın sayını. Nə qədər ailələrə eyniyib yardım payını. Köməyini eyləmsən hər yana tanıyırıq səni. Sən iftixarsan Azərbaycana tanıyırıq səni. Layiqsən elə bu cür nə atsana tanıyırıq səni. Millətin dar günündə gərək olubdu şəmkirlilər. Çoxlarına dayaq olubdu, gərək olubdu şəmkirlilər. Karantində millətə kömək olubdu şəmkirlilər. Siz bir dayaqsız Azərbaycana tanıyırıq səni. Sən iftixarsan Azərbaycana tanıyırıq səni. Layiqsən elə bu cür nə atsana tanıyırıq səni.